Bu ildə işsiz və iş axtaran vətəndaşlar üçün dövlət təşkilatlarında yeni iş yerləri yaradılır. Təkcə ötən ay məşğulluq orqanlarının xətti ilə 17410 nəfər işlə təmin olub. Ölkə üzrə təqribən 1500 ailə isə özünü məşğulluq layihələrinə cəlb ediləcək. Ötən il Azərbaycanda 190 minə yaxın yeni iş yeri açılıb, bunun da 148 mini daimidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun sözlərinə görə, dövlət təşkilatlarında 40 minədək yeni iş yeri yaradılıb. Bu barədə məşğulluq orqanlarına vakansiyalar təqdim edilib. Keçən il dövlət məşğulluq xidməti orqanlarının fəaliyyətinin nəticələrini göstərən, əks etdirən statistik rəqəmlər də bunu bir daha təsdiqləyir. 2016-cı il ərzində 56600 nəfər şəxs dövlət məşğulluq orqanları tərəfindən işlə təmin edilmişdir ki, bu da 2015-ci ilə müqayisədə təqribən 2 dəfə çox idi. Və bunun böyük bir hissəsi əvvəldə qeyd elədiyim kimi, cənab prezidentin tapşırığı ilə sosial məsuliyyət prinsipinə həyata keçirilən dövlət şirkətləri vasitəsilə açılan iş yerlərinə götürülən insanlar idi. Bu ildə işsiz və iş axtaran vətəndaşlar üçün dövlət təşkilatlarında yeni iş yerləri yaradılır. Təkcə yanvar ayında məşğul orqanların xətti ilə 17410 nəfər işlə təmin olunub. Özünə məşğulluq proqramı çərçivəsində isə artıq ötən aydan pilot layihələrə start verilib. Artıq bölgələrdə 200-ə yaxın məndə olan son məlumata görə ilkin olaraq yanvar ayının sonunda 103 idi. İndi onun sayı artaraq artıq 200-ə yaxınlaşır və təqribən aprel ayının sonuna qədər bu rəqəm 1430-a çatacaq mənə verilən məlumata görə. Ailədə ailə biznesinin formalaşdırılması üçün ilkin maddi texniki baza yaradılmış olacaqdır. Bu bir tərəfdən gedir, digər tərəfdən əvvəldə qeyd elədim, dövlət məşğulluq sosial məsuliyyət prinsipi əsasında insanların işə cəlb olunması, üçüncü bir tərəfdən ayrı-ayrı şirkətlərin fəaliyyəti üçün mümbüt iqtisadi şərait yaradılır. Azərbaycan hökuməti ilə Beynəlxalq Əmək Təşkilatı arasında imzalanan 2016-2020-ci illər üçün layiqli əmək bazarı üzrə ölkə proqramının icrasına da başlanılıb. Bu çərçivədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dövlət məşğulluq xidməti üçün 3 günlük seminar keçirilir. Nazir Səlim Müslümov bildirdi ki, hazırda əmək bazarının dövlət tənzimləməsinin innovativ yanaşmalar əsasında müasir modelinin qurulması aktual məsələlərdəndir. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Adı Rəcəbli, Azərbaycan Əmkarlar İttifaqları Konfederasiyasının sədri Səttar Mihvaliyev, Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məhməd Musayev 2016-2020-ci illər üçün layiqli əmək üzrə ölkə proqramının məşğulu orqanların potensialını gücləndirməsində dəstək rolu oynayacağını dedilər. Seminarda müxtəlif mövzularda müzakirələr aparıldı. Təlimlərdə beynəlxalq əmək təşkilatının ekspertləri də iştirak edirdilər. Elmir Davudoğlu, Tural